Ermənistan tərəfi hazırda Rusiyanın hərbi qüvvələrinin oraya gətirilməsindən danışır. 102-ci hərbi bazanın genişləndirilməsindən və həmin ərazilərdə yerləşdirilməsindən danışır. Sizin fikrincə, yaxın gələcəkdə, yaxın perspektivdə Ermənistan sərhədlərin müəyyənləşdirilməsi istiqamətində konkret addımlar atacaqmı? Bilirsiniz, biz çox məsələləri müzakirə edirik və qərbin də mövqeyi, Rusiyanın da mövqeyi. Mən əminəm ki, bu məsələdə də Azərbaycanın qəti mövqeyi çox böyük rol oynayır sərhəd məsələlərində. Bu yaxın aylara kimi, vaxtlara kimi Ermənistan deyirdi ki, mən o sərhədi tanımırım. Dövlət sərhədi kimi. O dövlətlərarası sərhəd olmayıb. O SR-in daxilində inzibati sərhədlər idi. Təbii ki, Ermənistan bundan çox böyük cığalıq eləyirdi. Onun üçün bütün Sovet respublikalarının hamısını həmin sərhədlərlə dünya qəbul edib. Tanımırsa onda biz gələk qabağadır. MDB çərçivəsində də, ATƏT-də də, BMT-də də hər yanda həmin sərhədləri qəbul ediblər. Onun üçün ermənilər bax belə cığallıq edirdilər. Şirax, bu dövlət arası sərhəd deyil idi. Bu inzibati sərhədlərdir. Biz onu tanımırıq. Bizim əsgərlərimiz getdilər orada postlarını qoydular. Ermənilər indi deyirlər ki, bir 100-200 metr biz güvəşin qabağa keçmiş. Bütün Ermənistan Sovet xəritələrlə qaçır o yana bu yana bütün beynəlxalq təşkilatlara ki, bu bizimdir, Azərbaycanlılar giriblər bizim ərazimizə və həmin o Sovet xəritələrini, o sərhədləri üçün onlar tanımırdılar. Neçə vaxtda deyirlər ki, biz onu tanımırıq. İndi sübut kimi göstərdilər hamıya və onlara da sual verirlər ki, siz bu sərhədləri tanımırdınız. Bu günə kimi deyirdiniz ki, bu dövlət arası sərhəd deyil. Rasim müəllim dediyi kimi, tanımırsan bu sərhəddir, onda mən elə girirəm. Sərhəd yoxdursa, sənin üçün də yoxdur, mənim üçün də. Əlbəttə, bunlar elə bilirlər ki, onlar Azərbaycan sərhədinə baxanda, onlar üçün sərhəd yoxdur, kəri girə bilərlər. Azərbaycan tərəfindən baxanda sərhəd mütləq olmalıdır və görünməlidir. Belə cəfəng bir yanaşmaydı. İndi ona görə də Azərbaycan iş növbədən məcbur edir onları ki, sərhədləri tanımasa, onda biz də sənin sərhədlərini tanımayacaq. Yəni Gücamil? Təbii, artıq biz onu nümayiş etdirdik. Arada bir Paşinyanın reytingi çox sürətlə aşağı düşürdü seçim qabağı vəziyyətdə. O sərhəddə ki, Azərbaycan əskərləri təpiklə qova-qova erməniləri o postdan qovurdular. Onda sürətlə onun reytingi düşürdü aşağıda. O dövrdə artıq heç kim zəmanət vermirdi ki, Paşinyan bu seçkiləri uda bilər. Ancaq sonra 15 erməni əşkəri qayıtdı Ermənistana. O da bizim addımımız idi. Yenidən. Yəni, Azərbaycan sakitlik. Sakitlik oldu. Yəni, Azərbaycan indi Ermənistanın daxili vəziyyətinə kifayət qədər təsir etmək imkanındadır. Lazım gələndə təzyiq edir, lazım gələndə çirnitdirici nəsə eləyə bilər. Və bu sərhəd məsələlərində mən əminəm ki, onlar məcbur olacaqlar o sərhədləri tanımağa və ancaq demarkasiyanın delimitasiyasının özü çox vaxt aparan bir məsələdir. Ona görə onlar prinsipcə onu tanısınlar və bununla bağlı komissiya yaradılmalıdır, işçi qrupu yaradılmalıdır. Onlar işləməlidirlər və son nəticədə də mən güman edirəm ki, bu müsbət nəticəsini verəcək.